Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Prezidenti İlham Əliyev ATƏT-in Minsk qrupunun təşkilatçılığı ilə Ermənistanın baş naziri Nikol Paşinyanla görüşə etiraz etmədiyini bildirib. Yeni Sabah az xəbər verir ki, Azərbaycan Prezidenti bəyan edib ki, müharibə bitib və bölgənin sabitliyə ehtiyacı var. Ötən həftə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin New York'da baş tutan görüşü diyalogun bərpa oluna biləcəyinin və prosesin sülh yolu istiqamətində irəliləməsinin yaxşı göstəricisidir. Ümid edirəm ki, görüşlər Azərbaycanla Ermənistan arasında normallaşma prosesinin Cənubi Qafqaz regionunda əməkdaşlığın başlanğıcı olacaq deyə Prezident İlham Əliyev Fransanın France 24 telekanalına müsahibəsində vurğulayıb, Azərbaycan Prezidenti yanvar ayında Moskvada Rusiya Prezidenti Vladimir Putinin təşəbbüsü ilə Azərbaycan, Rusiya və Ermənistan liderlərinin üç tərəfli görüşündə Ermənistanın baş naziri ilə görüşmək imkanı əldə etdiyini xatırladıb. Bu görüş post-konflikt sonrakı əməkdaşlığı həsr olunmuşdu. Pandemiya və digər səbəblərə görə görüşmək imkanımız olmadı. Azərbaycan heç vaxt yüksək səviyyədə dialogdan imtina etməyib. Bu əlaqələr sualları aydınlaşdırmağa imkan verir. Bizim mövqeyimiz aydındır. Münaqişə həll edilib, geriyə qayıtmağa ehtiyac yoxdur. Gələcəyə baxmaq lazımdır, deyə Azərbaycan lideri vurğulayıb. Jurnalist ölkə başçısından Ermənistanın baş naziri ilə görüşməyə hazır olub-olmadığını soruşub. Prezident İlham Əliyev isə cavabında bəyan edib ki, ATƏT-in Minsk qrupu belə bir görüş təşkil etməyə təşəbbüsü ilə çıxış edərsə, buna etiraz etməyəcək.